Baxın, baxın sürücülərə, baxın yığışmışıq, baxın. Baxın, baxın. Hamısı pandemiya qaydalarına uyğun olaraq. Baxın, bax, orada da var. Görürsünüz, yığışmışıq. Məqsəd də boykotdur, boykot. İndi hələ bu şey canlıdan sonra boykot başlayır. Bizim tələblər. Buyurun. Faktiki olaraq bütün şirkətlər sürücüləri ümumiyyətlə istismar edir. Necə istismar edir? Məsəl üçün, mən müştəriyəm, sifariş verirəm. Application-ı açan kimi müştəriyə tərəf 10% endirim eləyir oradan, düzdür. Məndən də deyək ki, 20% tutur orada. Düzdür əzim. Bu elə də artıq 30%. 70% orada deyək ki, bunun xeyridir. Bunun amortizasiya pulu var, bunun benzin pulu var. Yanacaq pulu var. Bunları hesablamaq lazım deyil. Elə bir sürücü elə hambal kimi, qara qul kimi elə işləməlidir səhər. Şirkət deyil, mənə önəmli deyil, dəmiş. Şirkətin marağında deyil. Şirkətə də deyilsən, dəfələrlə mən kəsən zəng eləmişəm. Deyil qardaşım, bax qoymuşam budur. İşləyirsən, sərf edir elə işlə. İşləmirsən, işləmə, özün bilərsən. Heç kim artıq marağında deyil o. Yəni sürücünün işi qalıb Allaha. Yəni başqa variant yoxdur. Yəni birləşməyə də qalanda sağ olsun. Bax qardaşlar, bu günləri hamısı yığılışıb gəlib burada. İndi bir kəlmə hamı sözünü deyir. Amma əməl eləyən yoxdur buna. Faktiki olan əməl eləyən yoxdur. Hərə bir yaxasını çəkir. Mən məsəl üçün paylaşım eləyirəm. Hamı deyirəm, gəlin birləşək, bir sözümüzü bir yerə qoyaq. Mənim deməyim o deyil, heç şirkət bağlasın. Xeyr. Bütün ümumi dünyada şirkət bağlanır. Şirkət olmalıdır. Bunu başa düşürəm. Amma normaldır, qiymət olmalıdır. Nazirlər Kabinetinin 73 salih qərarına əsasən təyin olunmuş vahid qiymət tətbiqi var. Niyə eləmirlər? Niyə hamısı boynunu qaçırdı? Çünki, qardaşım, şirkət gedəcək balansına yazılacaq Nəqliyyat Rabitə Texnologiya Nazirliyinin və sonda orada göstərdiyim məbləği orada göstərib, ona görə dövlətə vergi seçilməlidir. Vergidən boyun qaçırır. Faktiki olaraq bu belə dağılmaz bir faktdır. Ya bu işin adı var da, taksi. Bəli. Yəni, mən talaqçıyam, bu yeri zakaz verirəm, əli ilə bəlinin birləşdirdi, mənə getdi, sən pul alırsan bundan. Qardaş, niyə vergidən yanırsan? Elə qeydiyyətdə o, dövlətin də qoyduğu qiymətlə, aparsınlar, müştərilər eyni qiymətlə işləsinlər. Də, vahid qiymət tətbiqi var burada. Yox, eləməyəcəklər. Çünki şirkət çoxdur. Bir-biri ilə, məsəl üçün, mən bu günləri klient yığmaq istəyirəm, şəxsi balansına. 3 manatlıq yolu saldım, 2 manatlıq tərəf qiymət yığdım. Elə üzr istəyirəm, müştəri yığdım. Müştəri də gəlir, baxır ki, hansı ucuzdur, ona qaçacaq. Bir-birinin hansında rəqabət yarırlar, öz ciblərini doldururlar, qardaş. Sonda nə olur? Sonda heç nə. Sürücü istismar olur. Başqa nə deyə bilərsən, heç nə. Tələbimiz o, tələb odur ki, 73 nömrəli qərardakı qiymətlər tətbiq olunsun. Başqa variantı yoxdur bu yolun.